Anacan. Ana. Gözümün nuru, canım ana. Şeyleri ona üst üste bir 100 minden çok adam var. Ben çok dostlarım. Ben de bildim, çünkü ben işim elədi ki, Bakıda çok az olan, ne mi siz yani? Cevap değil. Orada, burada. Valla yani, hem de müracaatlar o kadar çok bak olur ki. Qaxdan da, Zakat Ağladan da, mənə yazırlar, nasıl? Yüzlerler çok oldu, hani Bir de ümumiyyətlə başqa rayonlarda, ümumiyyətlə tamam başqa problemlərlə də bağlı. Biraz acıq olur ki, bizim birini dedi, bir belki elə xəstə eləsinlər, yaşamayın. Mən imkan var, mən də yerim. Amma şəhid anası deyim ki, elə bir heç elə bir. Mən onu deyirəm, yəni mən çalışıram ki, biraz yəni mən o baxımdan heç bir səlahiyyətim yoxdur. Yəni mənim işim sırf xariclə bağlıdır, heç bir səlahiyyətim yoxdur, amma biraz vicdanım sızlayır da, istəyirəm nəsə kömək edeyim. O birisi, o uşaqlar var. Nənəsi də uşağın aşağı getmişdi. Sakin. Nənəsi də uşaq, nənəsi də? Nənə qızıdır. O uşaqda nəticəsi. Mən 4 aylı olmuşdu, 2 gün otaqda. Getdim, bir il oldu, olmadı, 2-3 da düşdüm rayona. Bu arada torpaq məsələsi çıxdı, gəldim, pasport stola getdim, kənd sahibinə getdim. Biliyor musun? Necə uşaq, nəsə? Eşiğim üstte layla çaldı, geceler süpete kadam aldı. İstine... Benim geçen defa benim dostlarım sağ olsunlar. Çox gördülər bu nənəni, videonu falan gördülər. Onlara da indi belə deyil, yəni hamı da insanlıq damarı ölmüyor, vicdan ölmüyor. Dedilər ki, nə kömək eləyə bilərik falan. Onu indi mən istəyirəm ki, öz adımdan, təşkilatımız adımdan rəsmi müraciət edək. Ona görə həm dedim, Cəlal qardaşlar xarş edədim ki, sizdən görüş eləyə, həm görüm nənə necədir, həm də bu nənə şey eləyim ki, aparım, şey edeyim ki, şey edeyim ki, müraciət edeyim ki bu nənəyə. Olsa mən bilmiyorum, bu qədər şoklayam, mən bilirdim ki, həqiqətən 2 il ərzində ən azı. Qədrini el bilir, ətrini gül bilir, Maraqlanan yox. Məsəl üçün, elə böyüklər var, məsəl üçün, nəzarət edir, hər əmr edir. Yox, heç işinə maraqlanan yox. Doktorlar deysən, deyil, onu söyləcək. Yox, heç kəs maraqlanan yox. Mən özüm yox. Gəl, baxdın, ola yəni, yox pulunu verirəm sənə də mən sənə. Necə skor çağıranda gəlməyəmi ki? Skoru istəmirəm, mən o şəkərdə, bəh şəkərdə komaya düşür. Mufid azmaqda o şəkəri çox uydunca və zəyəflədi, yoxsa yaxşı idi. Uşaqlar həkimi gəldi, heç kəs analiz görək, gələn adam gəlmədi, heç kəs gəldi. Gəlmədi, və əlini olacaq, sən onu tərəmin o burada olur. Heç kəs gəlmədi. Bir zansızlıqlar, nəsə bu gələn bu? Çalışırdan köməkdir. Nənə necə sən, nənə? Nənə eşidir mi? Yox, çəkdim, həyəsə. Necə sən deyir? Necə sən deyir, necə sən? Nənə eşitmi? Yoxdur. Səni nənə çox adam soruşur mənlə. Gözü yoxdur. Bilirəm mən, çox adam soruşur, böyük adamlar nənə necə soruşur. Sizi gələndə yaxşı. Keçən dəfə dedim, dedi yadımdadır. Gəlmişəm, gələmə. Səni görmək gələmə.
Yox. Şəkər qalxandı. Dil quruyum sizi. Sizi çox adam soruşur məndən, nənə. O, mənə çox.